Asan xidmət koronavirus infeksiyası ilə mübarizə tədbirlərinə dəstək məqsədi ilə loqotipində müvəqqəti dəyişiklik edib. Bu sosial təşəbbüsdə ürəklər birdirsə, məsafələr əngəl deyil mesajı diqqətə çatdırılır. Bəli, Asan xidmətin loqosunda dəyişiklik edildi. Məsafəni qoru, insanları qoru sosial mesajı çatdırılır vətəndaşlarımızın diqqətinə və Asan xidmətin loqosunda kənar hədlər müəyyən məsafədə bir-birindən uzaqlaşdırılıb və başlıca məqsəd insanları bu günlərdə tətbiq edilən karantin rejiminin qaydalarına əməl etməyə çağırmaqdır. Ürəklər birdirsə, məsafələr əngəl deyil deyirik və hər kəsi biz də karantin tədbirlərinə əməl etməyə çağırırıq. Məsafəni qoru, insanları qoru.